Təbii ki, Sübhan Enerji qızı bələdiyyə iş tutdu. Baxın görün, bələdiyyədə nələr oldu. Sakinlərin şikayətinə görə gəldik aşağı Güzdək bələdiyyəsinə. Təəssüf ki, iş vaxtıdır əslində, amma heç kim yoxdur. Yəqin kameramızı görüb gizləniblər. Ey bələdiyyə, sonra da deyirsən ki, mənim səlahiyyətlərim artsın. Necə artsın ki, bələdiyyədə bu qədər işçi var, maaş alırlar, heç biri də içəridə yoxdur və yoxda ki, var, qıfılıyıblar, oturublar içəridə, kameradan qorxurlar. Valla xoxan deyil, biz o kameranı gündə görürük, əgər əski işimiz olmadığına görə, rahatda danışırıq kameranın qarşısında. Amma günə son olmazdı ki, bu məsələnin həllinə çalışmasaydı və təbii ki, biz bu, demək, aşağı Güzdəyə kameranı salandan sonra Sübhan Enerji qızı gedib məsələnin işıqlandırandan sonra artıq bizim kanala çatmadan təsəvvür edin ki, məsələn necəsi oldu, bir göz qırpımında həll olundu. Yəni, hələ biz materialı efirə verməmişdik. Baxın, görün necə həll olunub. Bəli, burada peyin qeybə çəkildi. Ən azından bir problemi həll olundu aşağı Güzdəydəki İntiqam Dadaşov küçəsində. Amma başqa problemləri işıqdır, yoldur. Bu məsələyə yenidən qayıtmağı cəhd edəcək. Çünki ola bilsin ki, biz bunu həll eləyə bildik, yəni kömək eləyə bildik bu məsələdə. Amma yenə də deyirəm ki, ehtimal ki, orada evlər qeyri-qanunidir. Ona görə də biraz gözdən könüldən uzaqlar.